qədəm basan, əldə bayraq, dildə azan, alqanıyla tarix yazan şəhidlərə salam olsun. Ucaq olan o cənnətə qismət deyil hər kəs yetər, vəd olunan bu nemətə yetənlərə salam olsun. Bu torpağı vətən edən, cənnəti ilə kəmayətən, çiyinlərdə məğrur gedən şəhidlərə salam olsun. Bu torpağı vətən edən, cənnəti ilə kəmayətən, çiyinlərdə məğrur gedən şəhidlərə salam olsun. Şəhidlərə salam olsun. İgidlərə salam olsun. Alqanıyla tarix yazan şəhidlərə salam olsun. Şəhidlərə salam olsun. İgidlərə salam olsun. Çiyinlərdə məğrur gedən şəhidlərə salam olsun. Salam şehit anası, ben de senin bir balan, olmasam da qəhrəman, Şuşa, Kəlbəcər alan, senin oğlun tapşırıb, seni mənə yol aldı, məhz onun sayəsində ordumuz zəfər çaldı. Salam şəhid atası, sən necə qürurlusan, dağ boyda oğlun gedib, yenə də dinç durmusan. Ağappaq nur saçlarından, nur saçılır, nur atar, hər zaman qürurlu ol, həmişə dinç dur ata. Salam şəhid qardaşı, yaş tutmasın gözünü, hər an şəhid olmağa hazır elə özünü. Sənin qardaşın sonra mənim qardaşım gedər, sonra mən sonra da sən, sonra bütün ekiplər. Salam şəhid bacısı, dağ gördün, dağ itirdin, üzün orlu bir igid, arxa dayaq itirdin. İndi bütün igidlər qardaşındır ay bacı, sən şəhid bacısısan, sənə yoxdur tay bacı. Salam Xuraman xanım, bilirəm darxırsan, bir ümid gələr deyə pəncərədən baxırsan. Bilirsən gəlməyəcək, yoxdur daha geri, şəhid olmuş igidin cənnətdədir onun yeri. Sən ey şəhid övladı, boynunu bükmə gətir, çünki heç bükülmədi atanın şux qaməti. Şəhiddir sənin atan, ay ölkəmin çırağı, qəhrəman övladları, Əziz Nurlan, Ceyhan, Rüstəm, Rəsul Velcan, şəhidlər ölməz axı. Doğular o günəş, gələr yeni gün, açılar bu xalqın düşdüyü düyün, qoyular üstünə kələncin gülün, mən də sənə bu müjdəni gətirim. Doğum günün mübarək ey şəhidim. Düşmən çəkə bilmir ağırdır daşım, quruyub qalmayıb gözümdə yaşım. Məğrurdur əyilməz heç zaman başım, rahat yat ölməz igidim. Doğum günün mübarək ey şəhidim. Yaralı aslanam, hələ yatıram, bax gələr çağlaram, hələ susuram. Adına zəfərdən şeir yazıram, bilirəm gələcək zamanım mənim. Doğum günün mübarək ey şəhidim. Bu qədər alışdım, bu qədər yandım, coşar daha durmaz damarda qanım. Zəfərlər marşını çalar bu xalqım, qələbə gününü görər gözlərim. Doğum günün mübarək ey şəhidim. Yetişsin muradım, qoy o gün gəlsin, qarşında diz çöküb yorulmaz mətin. Bu gün sənin günün, Mehman sən sevin, Allah
mübarək, ey şəhidim. Güley Azərbaycan, gözlərin aydın, əzildi zəhərli ilanın başı. Analar, bacılar, ahı deməyin, indi qismətimiz sevinç gözyaşı. Ey Şuşan, bir daha gözlərin aydın, sənə sahib çıxdı mərd oğulların. Adını tarixə yazdı hünərlə, dosta dost, düşmənə sərt oğulların. Gözəl Qarabağın eynin açılsın, sən artıq deyilsən düşmən tapdağı. İndi al qoynuna zirvələrindən, ulduzlu hilalın üç rəngli bayrağı. Haçandır qoynundan uzaq düşmüşük, səninlə həsrəti 30-dur yaşı. Hüsnünü görməyən fidan oğullar, uğrunda qan tökür şiltək savaşır. Sən nədən ümründən ayrı düşənim, məhəbbət çiçəyi, xarı bülbülüm. Hələ yaraların təzə olsa da, bir ağız oxusun bağrı bülbülüm. Alibaş komandan sən davan ol ki, qələbə sevinci yaşatdın bizə. Hünər tariximə yazın adını, sanki işıq verdin gözlərimizə. Ruhunuz şad olsun, şəhid oğullar. Dəniz tək çağladı vətən sevginiz. Ölümün gözünə dik baxa-baxa, şəhidlik zirvəsi fəth etdiniz siz. Ey müzəffər ordum, eşq olsun sənə. Sən öz savaşınla tarix yaratdın. Verib türk oğluyla çiyin-çiyinə, qələbə eşqi ilə murada çatdın. Uşaqlar yatır, Mehman sabah müharibəyə yollanır. Kuramanla son dəfə sakit bir söhbət edirlər. Tamam, vaxt gəldi. Səhər yola düşürəm. Bilirəm bu dəfə getməyi daha verir. Bu müharibədir. Mən bilirdim bunun gələcəyi Mehman. Amma heç bir ana, heç bir həyat yoldaşı bu söz asanlıqla eşitmir. İki oğlumuz gözlərimin önünə gəlir. Onlar hər səhər atam haradadır gələcək. Bax, məhz onlar üçün gedirəm. Oğullarınızın qorxusu sabahı üçün. Sizin başınız dik, eviniz salamat qalsın. Mənim ən böyük narahatlığım sizsiniz. Sizi sənə əmanət edirəm. Mən qorxmuram Mehman. Sən kimi bir yoldaşı olmaq qürurdur. Sənə söz verir. Oğullarımızı sənə layiq böyüdəcək. Onlar səni qəhrəman kimi tanıyacaq, adını fəxrlə çəkəcəklər. Sən gücüsən. Elə bu gücünlə mənə ayaqda saxlayırsan. İlk mənim arxamda sən və oğullarınız tanıyırsan. Bu da məni qorxmaz edir. Vətən uğrunda döyüşə gedirəm. Başım dikdir. Sizi Allaha və vətənimizə əmanət edirəm. Bilirəm ki, vətənimiz oğullarımıza sahib çıxacaqlar, onları qoruyacaqlar. Mən dirəyim arxayam, həm sizə görə, həm vətənə görə. Mən gedirəm ki, onlar rahat yaşasınlar. Bu dəsmalda səndə qalsın. Bu sadəcə bir dəsmal deyil. Hər ilməsində dualarım var. Ceyhanla Nuran adını sapla yazdım. Biz hər an yanında olarıq. Nə vaxt çətin yaşasan, belki bu evdə iki oğlun, bir də mən varım. Harı bülbülün vətənini geri qaytarır. İnşallah qayıdacam, qələbə ilə. Amma nə olursa olsun, bilin ki, bu yola sizin sayənizdə ürəklə gedirəm. Mehman uşaqlarını tutanmışdır. Bir anlıq göz yaşlarını izlədir. Əgər mən dönməsəm belə, unutmayın ki, bu evdə üç qəhrəman yaşayır. Sən və oğullarınız, siz mənim fəxrimsiniz. Ey zabit yoldaşım, vətən dardadır. Götür silahını, gir bu meydana. Bütün heyətini qaldır ayağa. Düşman hücum çəkib Azərbaycana. Ali baş komandan verən dəmri sarıldı silaha, müzəffər oldu. Bildim ki, məhv edib yağ düşməni azad edəcəksiniz bu doğma yurdu. Səninlə fəxr edir, qürur duyurur. Həyat yoldaşımsan, mənim canımsan. Qələbə furağın tez gətir bizə. Sən bu Türk dünyasının qəhrəmanısan. Min şükür, Mehmanım ömür bağında. Ceyhanım, Nurlanım, bir cüt barım var. Əhdinə vəfalı, eşqinə sadiq. Kuraman adında vəfadarım var. Mehman sakitcə qapını açır və arxasına bir ailənin sevgisini, gücünü, dualarını qoyar. Gələn zaman vətən torpağına töküldü qan. Şəhidlik hər kəsin qisməti olmur. Bu doğma vətənə qurbandır canım. Bilirəm Xuraman hər axşam səhər, gözlərim yoldadır, qulağın səslər. Dünya gözlərimdə qaralan zaman, səni düşünmüşəm ən son nəfəsdə.
Şəhid olub bu dünyadan köçürəm. Eşit sözlərimi, vəfalı yarım. Ruhum səninlə olacaq hər an. Sənə əmanətdir gül balalarım. Bayrağa bükülüb mən gələn zaman, ahfəğan eyləyib ağlama gülüm. Şəhid yoldaşsan, dəyanətli ol. Başına qaranıb ağlama gülüm. Böyüt balalarımızı, sevgini qoru. Yad nəfəs dəyməsin üzünə sənin. Mənsiz ömrümüz elə yaşa ki, bir ləkə düşməsin izinə sənin. Bu şirin canımdan keçib gedirəm. Meyvanam tarixə yazıldı adım. Şəhidlik şərbətim içib gedirəm. Firavan yaşasın Azərbaycanım. Firavan yaşasın Azərbaycanım. Bugün sənin 44 yaşın tam olur. Amma sən yoxsan. Bu 44 təkcə yaş deyil. Bu rəqəm mənə müqəddəs 44 günü xatırladır. Sənin vuruşduğun, can verdiyin, qalib olduğun. Sən bu 44 gün içərisində bir tarix yazdın. Sən və yoldaşların bu torpaq üçün tarix yazdınız. Xuraman, mən heç vaxt getmədim. Mən sizinləyəm. Hər dua etdiyin an, hər oğlumuza atan qəhrəmandır dediyin an, hər səhər yuxudan qalxıb pəncərəni açdığın an, mən oradayım. Sən mənə dəsmal verdin, bu ayrılığımız oldu. Sən mənə xarici gül verdin, vətənimizi geri qaytardın. Bilirəm, oğullarımda sənə aid nə varsa hamısını danışıram. Böyüyən kimi deyirlər ki, ana, biz də vətənimizi qoruyacağıq. Bax, bu səndən böyük mirasındır. Xuraman, mən vətən üçün can vermirəm. Siz isə hər gün yaşayarsınız bu arada. Səssizcə, başın uca, gözlərin dolu. Siz də mənim kimi qəhrəmansınız. Şəhidlər ölmür. Onlar bizim dualarımızda, yollarımızda, dağlarımızın addımlarında yaşayır. Mənim mehmanım da yaşayır. Bu vətən üçün nəfəs alan hər rəylə. Məni unutma, məni yaşadım. Məktəbdə deyirlər, qəhrəmanlar unutulmaz. Səni heç vaxt unutmayacağım, ata. Sənin adını daşımaq mənim üçün böyük bir şərəfdir. Sen getdin ki, biz rahat yaşa. Sen getdin ki, düşman bu torpağa ayaq basa bilməsin. Sen bu vətənin canından bizdən çox sevdin. Mən hər səhər oynanda sənin yoxluğunu hiss edirəm. Amma bil ki, sənin qoyduğun ad mənim baş tacımdır, ata. Ata, mən görəcəyəm. Sən yaşadığın bizi və səni sevməyi, qoymağı davam edəcəyəm. Ömür şad olsun. Mən qəhrəman atam. Sen qəhrəmansan, sən hər zaman bizim qəhrəmanımızsın. Benim atam qəhrəmandır, mən də onun övladıyam. Vətənimin göylərində, mən atamın qanadıyam. Mənim atam qəhrəmandır, mən də onun övladıyam. Vətənimin göylərində, mən atamın qanadıyam. Mənim atam qəhrəmandır, mən də onun övladıyam. Vətənimin göylərində, mən atamın qanadıyam.
Hasret büyür dağ olur, bu dağlarda kurşun atsan çığ olur. Sen oğlunu geri dönmez say annem, ben ölünce belki vatan sağ olur. Sen oğlunu geri dönmez say annem, ben ölünce belki vatan sağ olur. Belki dağlar duman duman savrulur, belki sesim çığlık çığlık duyulur, belki yavrum bir tabuta koyulur. Üzülme annem, bir yangın ki ciğer ciğer kavrulur, bir yangın ki kardeş kardeş vurulur. Belki kalbim bir bayrağa kan olur, gülümse annem. Yine yağmur ince ince çiselenir, yine toprak yazı gelince çiçeklenir. Sen beni hep rüyalarda gör annem, gör ki kalbim bir mezarda dinlenir. Sen beni hep rüyalarda gör annem, gör ki kalbim bir mezarda dinlenir. Belki de